1990-cı ilin 20 yanvarı. Sovet ordusunun bölmələri Bakıya yeridilir. Dinc əhaliyə atəş açılır, qırğın törədilir. Şikar hadisədən xəbərdar olur. O, dərhal Azərbaycana qayıtmağa qərar verir. Bakıda baş verən faciəli hadisələr barədə rəhbərliyi məlumatlandırır və vətənə göndərilməsini istəyir. Beləliklə, o, Azərbaycana qayıdır. 20 yanvar hadisəsi buna çox təsir elədi. Bir vətəndaş kimi, bir hərbçi kimi, bir neçə ay keçəndən sonra elə anasına zəng elədi ki, bəs ana, qayıdıram. O vaxtı da sovet sistemi demək olar ki, hələ heç tam dağılmamışdı. Onların gücü də var idi, hər şeyə qarışmağa. Amma bu yenə də öz belə istəyi ilə, öz prinsipiallığı ilə məktub da yazdı. O vaxtı Ali Başkomandana istəyir olan vaxtına ki, məni mütləq Azərbaycana göndərin. Demək olar ki, məktub heç razılıq məktubu gəlməyincə bu artıq veşlərin yükləyib bir qatara, bir konteynerə bütün paltarların, nə bilim, əşyaların, meybillərin hamısını göndərmişdi Azərbaycana ki, mən onsuz da gedəcəm. Dünyaya gələn hər bir bəşər övladı əslində öz missiyası ilə doğulur. Azərbaycanın milli qəhrəmanı Şikar Şikarov missiyasını anlayan və yerinə yetirən insanlardan oldu. O, vətənə Azərbaycanın ordu quruculuğu üçün çox işlər gördü. Ən başlıcası isə təklif etdiyi bütün planları özü döyüş meydanında həyata keçirtdi. Şikar Şükürovlu Şikarov 1953-cü ilin soyuq qış günlərinin birində, dekabrın 3-də Bakıda anadan olub. 1961-ci ildə 164 saylı məktəbin birinci sinifinə qədəm qoyub. Biz ailədə 4 qardaş olmuşuq, Şikar aramızda böyük qardaş olub. Bütün qardaşlara bacardığı qədər kömək eləyərdi. Bizdə 4 oğlan uşağı olduğu üçün qız yox idi bizdə, bütün anam tək idi. Biz demək olar ki, hamımız anamıza kömək eləyərdi. O da böyük olaraq, təbii ki, həmişə birinci kömək eləyirdi. Ailədə demək olar ki, ən belə qayğıkeş qardaşlarından biri həm ev işlərini, həm ailə, ataya, anaya qarşı, həm qardaşlara qarşı, həm qohum-əqrəbə qarşı həmişə yaxşı idi. 53-dən Şikar anadan olmuşdu, 55-dən mən. Dekabr ayında olduğuna görə 8 yaşından getdi məktəbə, mən getdim 7 yaşımdan. Deməli, bizim sinif fərqimiz bir sinif oldu. Biz bir yerdə idmanla məşğul basketbol idi, amma futbol olanda Şikar özü də iştirak edirdi. O üçün sinif yoldaşları məni çox yaxşı tanıyırdılar, münasibətimiz də yaxşı idi. O, 1971-ci ildə 46 saylı orta məktəbdən məzun olub. Atası onu hüquqşünas kimi görmək istəyirdi. Amma Şikar hər biliminə olan marağını gizlətmədi. Hər bir ali məktəbə yolu açıq idi, girə bilərdi. Amma bu nəsə öz istəyi ilə, sırf bunun çox belə meyilli göstərdiyi geçsin hərbiyə biz bilmirdik heç kəs ailədə. Nə atası, nə anası. Bir də gəldi ki, bəs mən artıq ora daxil olmuşam. Bakı şəhər Azərbaycan Respublikasında Ali Ümumi Qoşun Məktəbinə. Şikar 1971-ci ildə Bakı Ali Ümumi Qoşun Komandirləri Məktəbinə daxil oldu. Hərbi məktəbə daxil oldu, ondan sonra get-gedə biz az görüşdük. Az görüşdük deyəndə ancaq tətildən tətilə, düşəndən görsən ki, ana nəsə bişirirdi, aparıb verirdim, 5 dəqiqə söhbət edə bilmirdim, çıxıb gəlirdim bu yana. Biz 37 nəfər Azərbaycanına qəbul olduq, 72-ci ildə həmən o komandanın məktəbinə zabitli oxuyurduq onunla. Bir yerdə oxumuşuq biz, Ali hərbi məktəbdə, bir tağımda, bir bölükdə, bir yerdə oxumuşuq. Demək, mən qumbara atan idim, o da avtomatçı idi. Çox yaxşı adam idi, yaxşı insan idi, yaxşı bir dostdur, dost olub o. İdmançı idi, idmanla məşğul idi, uzun məsafələri qaçırdı.
Bölükdə də olanda burada oxuduğumuz müddətdə gündə görüşürdük. Çünki biz bölükdə cəmsi 6-7 nəfər Azərbaycanlı idi. Qalanların çoxu 80% Rus idi, ondan sonra erməni, gürcü, başqa millətlər idi. Hər bölükdə tutaq ki, 6-7 nəfər Azərbaycanlı var idi. İstər-istəməz biz indi dərsdən sonra, axşam boş vaxtımda, kafedə, yəni burada görüşürdük, söhbət edirdik. 1975-ci ildə təhsilini fərqlənmə diplomu ilə başa vuran kapitan Şişarovu təyinatla Rusiyanın Primorsk vilayətinə göndərdilər. Sənədlərini nəzərdən keçirdikdən sonra tərəddüdsüz olaraq onu hərbi hissələrin birinə rota komandiri təyin etdilər. O, uzaq şərqin Ust-Surisk şəhərinin Pagraniçni qəsəbəsində xidmətə başlayır. Düşmüşük biz Şişarla 13-cü Krep rayon deyirdilər Ruslar. Ora düşmüşük ayrı-ayrı taborlara. O qəsəbənin özündə idi olan taborları. Mən qulluq elədiyim yer isə dağların arasında, yəni ki, qəsəbə, kənd olmayan bir yerdə orada qulluq edirdim. Sonradan bölük komandiri olandan sonra keçirdilər, mənim də qəsəbəyi keçirdilər. Mən Şişarla düşdüm bir tabora. Yəni, biz ikimiz, bir dənə də Yahudi var idi, Bakı uşağı idi bura. O da üçüncü, yəni üç Bakılı bir dənə taborda bölük komandirləri rolunda idi biz hamısı. Çox belə təmkinli, çox belə sadəli, həddin artıq hər şey yer verilən, belə götür-qoy edən, tələsməyən, coşmayan, belə deyim də, çox sakit adam idi Şişar. Orada da arada görüşürdük. Bir yerdə olmuşuq belə. Sonra belə bir qısa müddət mən orada xidmət edəndən sonra mən qayıtdım Bakıya. Burada xidmətimi davam elədim burada. O qaldı orada. Bir 15 il orada qulluq eləyib. Hər il də məzuniyyəti bir zabit kimi gəlirdi. Ailə ilə, qohumlarla keçirirdi. İdmanı da heç vaxt əldən bıraxmırdı. Mən çünki yadıma gəlir, onda artıq mən yeni yetmə dövründə idim. Biz hər gün demək olar ki, o bir ay burada məzuniyyətdə olanda altın yarısı dururduq. İdman formamızı giyinirdik, gedirdik qaçmağa. Hər gün, bu heç vaxt qalmazdı. Ailə burandan sonra yoldaşın da aparmışdı o vaxt hələ. O, Primorski krayda qulluq eləyirdi, Dalini Vostokda, Vladivostok vilayətində. Ailədə də uşaqlarla uşaq kimi, böyüklə böyük kimi, qayğıkeş bir ata, baxmayaraq ki, düzdür, həmişə evə gəlib çata bilmirdi vaxtında, gec də gələrdi, hərbiçi həyatı asan həyat deyil. Amma yenə də bacardığı qədər həm ailəsinə, həm uşaqlarına diqqət yetirirdi. Hərbiçi həyatı belədir ki, ailəsindən də tələb olunur ki, o da elə ona uyğunlaşsın. Bir yerinə köçəndə, öbürsünə biz də yığışırıq, hamımız gedirdik, həmişə səfər vəziyyətində idik. Orada vilayətlərdən, qəsəbələrdən köçəndə biz də onun ailəsi bir yerdə, bir qarnizondan, öbürsü qarnizona köçürdü. Hərbi hissələrə aparırdı atam məni. Məsəl üçün, görürdüm o əskərlərin, Sovet əskərinin güzaranını görürdüm. Məsəl üçün, avtomobilini parka, tank parkını aparırdı. Poligonları aparırdı vaxtaşırı, imkan olunda. Görürsün ki, poligonları da gedirdim onunla bərabər. O, qısa müddətdə siravi əsgərlərdən ali rütbəli zabitlərə də hamının rəğbətini qazanır. Qarnizonda xidmətdən cəmi 6 ay sonra ona mayor rütbəsi verilir. Rus və ingilis dillərini sərbəst danışan Şişar uzaq şərqdə ikən Çin və Yapon dillərini də öyrənir. Həm idman sahəsində, həm də peşəsində uğurları ilə adsan qazanır. Əlbeyxa döyüş növlərində fərqlənir. Onun nümunəvi xidməti və hərbi istedadı barədə SSR-nin Müdafiə Nazirliyinə məlumat verilir. Az sonra Şişar Şişarovu Moskvaya, hərbi akademiyaya dəvət edirlər. 1986-cı ildə o imtihanlarını uğurla verərək
Moskvadakı keçmiş SSR Müdafiə Nazirliyinin Frunze adına hərbi akademiyasına qəbul olunur. İndi Sovet sistemində belə bir şərt idi ki, polkovnik, podpolkovnik olan rütbələrə sırf oranı qutarmalı idi. Akademiya oxuyanda mən yadımda idi da, biz də bir otaqlı evdə qalırdıq, onda yataqxana idi. Məsəl üçün, postoyanlı kitablar, xəritələr üzərində işləyirdi. Görürsən ki, axşam gecə ayılırdım, gördüm ki, oturub nəsə kitab oxuyurdu. Oranı da qutardı, əlaçılıqla. Bunu göndərdilər Luganskaya. 1989-cu ildə hərbi akademiyanı bitirdikdən sonra polkovnik leytenant rütbəsində Ukraynanın Lugansk şəhərində yerləşən hərbi hissələrdən birinə qərargah rəisi təyin edilir. 35 yaşı olanda o artıq polkovnik leytenant idi. Bu yaşda belə ali rütbəyə çatmaq keçmiş Sovet ordusunda nadir hallardan sayılırdı. Gənc polkovnik leytenanta böyük ümidlər bəsləyən komandanlıq onu təkmilləşmə kursu keçmək üçün Almaniyaya göndərir. Şikar bu kursu da uğurla başa çatdıraraq qərargah rəisi işlədiyi hərbi hissəyə qayıdır. ...90-cı ildə 20 yanvar hadisələri baş verəndən sonra tam olaraq qərarlı olub ki, vətənə qayıtsın, yəni ki, artıq demək olar ki, təhris olunmuşdu da. Emosional durumu ona vadar eləmişdi ki, bunu gəlsin, Respublika qayıtsın və nəyədəsə kömək etsin. Şikar Şikarov bir müddət Bakıda Mülkü Müdafiə Qərargahında Əməliyyat Şöbəsinin rəisi vəzifəsində çalışır. 91-ci il, 92-ci il bu vaxtlarda yenə rastlaşmışıq burada. Bakıda oca biz arada tez-tez görüşürük. O dövrdə Ermənistan silahlı birləşmələri torpaqlarımıza hücumlar təşkil edirdi. Təbii ki, nizami ordunun olmaması təcavüzkarlarla mübarizə aparmağa imkan vermirdi. Milli ordunun yaradılmasına ehtiyac vardı. Qadr çatışmazlığı isə bu işi daha da çətinləşdirirdi. Belə bir ağır şəraitdə Şikar Şikarov öz təklifini verdi. 1991-ci ilin sentyabrında onu Ali Sovetə dəvət edirlər. O, Azərbaycan Respublikasının silahlı qüvvələri haqqında qanun layihəsinin üzərində işləyən mütəxəssislərdən biri olur. Zəngin bilik və təcrübəsi nəzərə alınaraq, Şikar Şikarov 1992-ci ilin fevral ayında Müdafiə Nazirliyinin baş qərargah rəisinin birinci müavini təyin edilir. O, bir neçə məsləkdaşı ilə birlikdə silahlı qüvvələrin konsepsiyası üzərində işləyir. Daxili xidmət normalarının müəyyənləşməsində, sənəd və xəritələrin hazırlanmasında iştirak edir. Müdafiə Nazirində az görüşürdük biz. Çünki pastayam cəhbə zonasında istiqamətlər cürbəcür olur. Mən özüm məsələn Qubadlı istiqamətində olmuşam. Əsas bizim mən olduğum yer Qubadlı istiqaməti. Qubadlı, Füzuli, Cəbrayıl, Zəngilan. Yəni ki, bu istiqamətlər olur. Şikar indi başqa yerdə olur. Onun üçün belə görüşdüyümüz yer ancaq nazirlik olur. O da yüzdə bir dəfə belə deyək. Rus ordusunda qulluq eləmişəm 21 il. Ondan sonra Xocalı hadisəsindən sonra dözə bilmədim, gəldim Azərbaycan ordusuna, ərizə yazdım. Çağırdı, mənə təyin elədi döyüş hazırlığı üzrə briqada komandirinin müavini. Gənc əskərlər topladı, yığıldı. Mən qaldım Starship, Stalkayda gənc əskərlərlə. 6 ay təlim keçdi, ondan sonra getdik, əmr verdilər ki, gedirsiniz Gəncəyə. Getdik Gəncəyə, 3 gündən sonra əmr gəldi ki, batalyon hazırdırsa döyüşə girməlidir. Marq Çobanov üzərində döyüşlər. Xidməti vəzifəsi ilə əlaqədar olaraq tez-tez cəhbə bölgələrində olurdu. Xocalı soyqırımı Şikarın ön cəhbəyə getmək arzusunu daha da gücləndirdi. İzam olunurdu, gedirdi də bu hərbi hissələrə. Döyüş bölgəsinə çox az görsəm, yəni ki, evə gəlirdi. O, təzədən çıxıb gedirdi də, daimi öz işində, gücündə idi. Ya nazirliyin özündə idi, ya da ki, müharibə bölgəsində səfərdə idi. 1992-ci il martın əvvəllərində Şuşa ətrafında gərgin döyüşlər gedirdi.
Şikar Şikarov bir neçə zabitlə birlikdə cəbhə xəttinə ezam olunur. Həmin vaxtda erməni quldurları Şuşa yolunda sərnişinlə dolu olan avtobusu partlatmışdılar. Laçın Şuşa yolu işləmirdi. Buna baxmayaraq, o Şuşaya getməyi təkid etdi. Yolda erməni silahlı dəstələrinin güclü atəş yağmuruna məruz qalsalar da, sağ-salamat Şuşaya çatdılar. Şikar dərhal döyüş mövqeyinə baş çəkib, Şuşanın müdafiəsi üçün tədbir gördü. O zaman Şuşanı könüllü batalyonlar müdafiə eləyirdi. Şikar 3 gün müddətində Şuşada qalaraq, tabor komandirləri ilə görüşüb, bir komandanlıq altında döyüşməyə qərar aldı. O, döyüşün taktiki planını hazırladı. Oradan Goranboya gələrək, işğal olmuş ərazilərin Ermənistan silahlılarından azad olunması əməliyyatını hazırlayır. Şikar Şikarovun rəhbərliyi ilə keçirilən bu əməliyyatdan sonra rayonun bir neçə kəndi düşmən işğalından azad olunur. Düzdür, bu indi nə qədər də burada vəzifəsi Müdafiə Nazirində olsa da, bu özü öz təşəbbüsü ilə ərizə yazıb getmişdi Qarabağa. Əməliyyat planları dəfələrlə hazırlamışdı. Hamısı da uğurla keçmişdi. Bu axırıncı döyüşdə də sırf özü öz istəyi ilə getmişdi. O planı da sırf özü hazırlamışdı. Çox uğurla başa çatdı və Ağdərənin bir çox demək olar ki, kətləri, torpaqları o əməliyyatdan sonra artıq bizim əlimizdə idi. Çox məqamlar var ki, hansı ki, peşmanam, indi də peşmanam. Mən ona qarşı niyə elə elədim? İndi hesab edin ki, döyüş bölgəsindən gəlirdi. Ata da indi xəstə idi, iflic idi. Deyir, ay bala, onda da bizim vertolyotu vurmuşdular. Dedi, ay bala, nə oldu? Ermənilər bizi vırırlar, vırırlar. Biz onları vura bilmərik. Bizim də vertolyotu da vırdılar olar. Nətər olar? Bu da başladı avtomatın texniki danlılarını danışmağa. Bu mənim üçün həm çörək yiyirdi. Bu vaxtda mən gəldim ora işdə. Dedim, ay, nətər, vertolyotu vura bilmirlər. İnanın mənə, bax, yenə də peşmanım. Çörək qurdu, çıxı getdi. Hələ də özümə bağışlaya bilmirəm onu. Düzdür, o heç vaxt danışmazdı. Bir hərbiçi kimi, hərbi sirdi, heç vaxt da danışmazdı. Nə çətinlərən, nə haçan Şuşuya gedmişdilər, haçan Laçına getmişdilər, o gecə keçdi, o qaranlıq yollar, dağlıq meşələr, heç vaxt bir söz danışmadı, amma halbuki biz bilirdik ki, vəziyyət nə yerdədir. Növbəti dəfə Ağdərədə uğurlu əməliyyat həyata keçirdi. Bu əməliyyat nəticəsində düşmənin xeyli hərbi texnikası, canlı qüvvəsi məhv edildi. Tərtər rayonunun top və raket atəşinə tutulmasına son qoyuldu. Uğurlu döyüş əməliyyatları nəzərə alınaraq, ona polkovnik rütbəsi verilir. Goranboya gedəndə Şikar Şikarov mənə zəng elədi ki, İlxan, mən gedirəm özüm könüllü 703 sayılı hərbisiyə qərargah rəyəsi. Mən elə qayıtdım, dedim ki, sən patpolkovnik, akademiyan qutarmışsan, niyə gedirsən bu boyda, bu cür nə vəzifədən gəlirsən, oraya kiminsə əlinin altında olasan naçəlnik işlər. Yox, dedi, gedirəm ora, böyük əməliyyatlar keçirdir. Bax, onun sayəsində getdi qərargah rəisi, bir aydan sonra əməliyyat planları cızıldı, o xəritəni bütün hamısını o işləyirdi. Əməliyyat yoldu, başladı Goranboydan döyüşlər. Həmən o döyüşlərdə Həsənqaya yüksəkliyinə qədərinə Şikar Şikarov döyüşlərdə hamısında özü iştirak eləyirdi, şəxsən özü iştirak eləyirdi. Əsgərlərlə, Gəncə batalyonu ilə, Tərtər batalyonu ilə döyüşlərdə iştirak eləyib, gəlib çıxmışdı oraya. Azərbaycan ordusunun ilk qələbəsinin hamısını, bütün hücumlərin hamısını keçirdən rəhmətli Şikar Şikarov, milli qəhrəman. ...1992-ci ilin iyun ayı. Şikar Şikarov yenə cəbhə bölgəsindədir.
Goranboy Ağdərə Tərtər istiqamətində geniş miqyaslı əməliyyatlar keçirilir. O, əməliyyatların gedişatı ilə tanış olmaq üçün cəbhədən cəbhəyə atılır. Ağdərədə vəziyyət çətinləşir. Ermənistan ordusu böyük qüvvə ilə hücuma keçmişdi. Qızğın döyüş gedirdi. Şikar əməliyyat planı hazırladı. Bölmələri ayağa qaldırıb hücum əmri verdi. Düşmən təslim olmaq istəmirdi. Gərgin vəziyyət yaranmışdı. Əmr verilmişdi. Biz Marquşavana hücum edirdik. Onlar da Həsən Qayadan keçməli idi. Həsən Qayadan almağa gəlməli idilər. Tanaşen 1, Tanaşen 2 istiqamətində hücuma keçib. Erməniləri sağ tərəfdən, biz sol tərəfdən hücuma keçmişdik. İyun ayının 13-də o topların atəşini nizamlamaq üçün Tərtərdəki Torpaqtəpə döyüş səngərinə gəlir. Düşmən mərmisi burada şikara tuş gəlir. Mina atanlardan atılan mərmilərdən biri düz onun yanına düşür. Qəlpə şikarın sol qolunun altından, qabırğaların arasından dəyir. Güllə yağışı onu cəbhə xəttindən çıxarmağa imkan vermir. Döyüşlər səngiyəndən sonra onu çıxarmaq mümkün olsa da, artıq qanaxma öz işini görmüşdü. Tərtər batalyonun kombatı orada olub, yanında olub. O da yaralanmışdı bir yerdə. Minəmiyyot batariyası artilleri başlayıb atmağa, artilleri, minəmiyyot. Başlayıb atmağa, bunlar qaçıb giriblər keşəyimin altına. Giriblər altına ki, dəyməsin güllə, elə gəlib yaxınlığında düşüb, askolka ilə vırıb onu. Başların qaldırıncan orada döyüşlər şiddətli gedib, böyük müqavimət göstəriblər ermənilər. Bunu da oradan çıxarda bilməyiblər bir sahada, bir yarım sahada kimi. Bunu çıxardıncan, eləyincən çoxlu qan itirdiyinə görə rəhmət edib. Bir qədər sonra ermənilər tutduqları mövqədən geri çəkilməyə başladılar. Əskərlər bu qələbə münasibəti ilə təbrik etmək üçün cəsur komandiri çox axtardılar. Lakin o, vətən uğrunda şəhid olmuşdu. 13 iyun 1992-ci ildə şəhid oldu. Mənim də elə 13 yaşım var idi. Növbəti gündə xəbər tutduq. Babam, deyəsən, televizorda görmüşdü. 1992-ci il iyun ayının 15-də 38 yaşlı Şikar Şikarov Bakıda Şəhidlər Xiyabanında dəfn edildi. Azərbaycan Respublikası Prezidentinin 1992-ci il 23 iyun tarixli fərmanı ilə Polkovnik Şikarov Şikar Şükürovluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı fəxradı verildi. İnsan bir tərəfdən kövrəlir, bir tərəfdən heyfsilənir ki, nəyə görə ki, bəlkə də sağ qalsaydı, bəlkə də bu bildikləri şeyləri həyata keçirsəydi, Azərbaycanın gələcəyinə o qədər xeyir gətirə bilərdi ki, düzdür, indi sağ olsunlar devlətimiz, milli adı qəhrəmanı verdilər, yenə də yaddan çıxmadı, heç vaxt yaddan çıxmır, yenə də yada salırlar, çox sağ olsunlar. Mən çox fəxr edirəm ki, mənim belə dostum olub Şükər müəllim kimi adam. Təbii ki, qürurludur da, qürurludur. Yəni ki, sənin valideynin öz ölkəsi üçün, yaşadığın həmən ölkə üçün belə kiçik sayılmayan biri, az olmayan bir işlər görməsi. Şikar Şikarovun atası Bakıya Qobustan rayonunun Sündü kəndindən köçmüşdü. Qədim tarixi olan bu kəndin əhalisi qəhrəman oğulları ilə qürur duyur. Bütün Azərbaycan xalqı kimi. Kəndin məktəbi Şikar Şikarovun adını daşıyır. Vətən onu qoruyanların doğulub boya başa çatdığı məkana deyilir. Əgər onu qoruyub saxlayan yoxdursa, onların vətən deməyə dili də yoxdur. Sündü kəndi Azərbaycan Respublikasının ən qədim kəndlərindən biridir. Bu kəndin qəhrəman oğulları vətənin çətin anlarında, çətin günlərində həmişə vətənin azadlığında canlarından keçməyə hazır oldular. Kəndin vətənpərvər oğlanları öz canını vətən yolunda qurban vermək üçün
cəbhəyə getdilər və həmin gənclərdən 19 nəfəri öz canını vətən uğrunda şəhid verdilər. Şəhidlik zirvəsinə yüksəldilər. Şəhidlik zirvəsinə yüksələn o gənclərdən biri də bu kəndin yetirməsi olan, bu kənddə doğulan atası, anası, əsli kökü bu kənddən olan, Azərbaycanın milli qəhrəmanı olan Şikar Şikarov. Bu qəhrəmanlıq da bu igidlikdir ki, bu bütün bu şəraitə baxa-baxa özün atdı o da közə ki, mən vətənim, vətənpərvər, bax beləncinin oğulları olmalıdır. Getdi qərargah rəisi kimi 3-4 dənə kəndi aldı, gəldi Həsən Qayaya qədərinə. Özü əməliyyatlardır, deyirəm ki, özü ştabda otura bilərdi, ştabda ufraviliyyət eləyə bilərdi, necə başqa komandirlər kimi. Amma o özü bütün müharibənin, odun alonun içində özü iştirak edirdi. Özü deyirdi ki, mən görməsəm alınmaz. Haradasa nəsə özün atırdı oda gözə ki, o əməliyyatı keçirsin. Onun arzusu var idi ki, xan kəndini alsın. Şikar cismən ölsə də qəlbən o Azərbaycan xalqının, onu tanıyanların qəlbində yaşayır. Şikarın adının əbədləşdirilməsi, ondan sonraki gənclərin vətənə məhəbbət ruhunda tərbiyə edilməsində böyük önəm verdi. 1992-ci ilin noyabr ayında Qobustan rayon Sovetinin sessiyasının qərarı ilə Sündi kənd orta məktəbinə onun adı verildi. Qobustan şəhərindəki mərkəzi küçələrdən biri Şikar Şikarovun adına adlandırılması haqqında qərar çıxarıldı. 92-ci ilin dekabr ayının 3-də onun ad günündə Sündi kənd orta məktəbinin binası qarşısında onun büstü ucaldı. Bugün həmin büst o məktəbdə təhsil alan gənclər üçün bir örnəkdir, bir nümunədir. Hər gün, hər səhər məktəbə gələn şagirdlərimiz o abidənin qarşısında zərcəyə dayanırlar. Azərbaycan Respublikasının himnini oxuyurlar və Şikar kimi vətəninə sadiq bir vətəndaş kimi yetişdirilməsində bunun önəmli əhəmiyyəti var. Hərbi xidmətə yollanan gənclərimiz hərbi xidmətə gedən zaman birinci növbədə Şikarın abidəsini ziyarət edirlər və bu onların vətən uğrunda Şikar kimi lazım gələrsə canlarından belə keçməyə hazır olmaları üçün bir bariz nümunədir. Şikar cismən aramızda olmasa da qəlbən bizimlə yaşayır. O, Azərbaycan Respublikasının bütün vətəndaşlarının, ona doğma olan Qobustan rayonunun və Sündi kənd vətəndaşlarının xatirəsindən heç vaxt yaddan çıxmayacaq. Elin gücü vardı möhkəm qolunda, döyüşlər gedirdi sağ və solunda, xalqının yolunda, vətən yolunda, dalbadal zəfərlər çalan ay Şikar. Hər uğurun gələcəyə bir yol açar, hər dost elə xoş niyyətin işıq saçar, hər millətə, hər məzəbə istə açıb, qucağına canım qurban Azərbaycan. Məlul, məlul, nə boynunu burmusan, qalx ayağa dağ vüqarı Şikarım, sən igidsən, xeyli düşmən qırmısan, qalx ayağa dağ vüqarı Şikarım. Hədiyən baş daşı, gözümün yaşı, gör neçə gidilər yatır yanaşı, vətən uğrunda vermisən başı, əzizlərin sənsiz qalarmış kar. Od ürəkli, od nəfəsli diyarımsan, ocağına canım qurban Azərbaycan. Əzilsən də əyilməyən vüqarımsan, bıçağına canım qurban Azərbaycan.